Hardadı Tural ha? Ayşem dedim dayan. Derim Turalardadır. Ayşem dedim ki dayan girme. Niye girip görürüm ki içeride de yalan çıkar üzə? Yox, Tərlan yatır ona görə. Az bezmedin yalan danışmaqdan. Ayşem niye yalan danışın? Dedim ki yoxdur da evdə. İnanmıram. Ne kışkırsan az? Ne ses batmışsan başıma? İşitmedin ki uşaq yatıb? Turalardadır. Ana bayaqdan deyirəm inanmır. Yaxşı kızım, düş sən. Özüm danışaram. Düş. Sen kimsən az? Sen kimsən gəlin mənim evimdə qoçuluq eləyirsən? Səs batmışsan başıma? Mən sənin gəlinin olacağım. Ay sən öləsən. Sən mənim gəlinim olacaqsan. Yox bir. O ərzəni gedib geri götürürsən. Əvvəl axır Tural mən deyənə gələcək. O sənə elə gəlir. Heç vaxt. Biz Turalla evlənəcəyik. Görərik. Neyse Turalardadır. İşitmədin, karsan, dedik de yoxdur evdə. Siz deyəsən xoşlayırsınız ailəlicə yalan danışmağı. Ağzıma gələni danışma. Yalancı sənsən. Deyirəm axı yoxdur Tural. Eşitmirsən, yoxdur. İnanmıram. Məndən gizlənirəm. Mənim oğlum qorxaq deyil səndən gizlənsin. Yaxşı, bəs harda telefona niyə zəng çatmır? Vacib işi var. Ona görə zəng çatmır. Söndürüb telefonu. Elə bizim də vacib işimiz var, getməliyik. Vacib işimiz var. Hara gedirsiniz belə? Sən dəxli Mənə dəxli çoxdur qız. Mən onun anasıyam. Bilməliyəm nə edir, hara gedir, hardan gəlir. Vəşi bir şey də bilməsən ürəyim partlamaz, qorxma. Mənə bax. Səni iti qovan kimi qovaram ha bu evdə. Qolumu bırax, nə edirsən? Bir də sən ayağın bu evə dəyməsin. Cəhənnəm ol burdan. Tez. Sənə üz verdikcə çıxıb oturmusan çiynimizə. Rədd ol burdan. Yaxşı. Amma ona dinən ki elə bilməsin ki məndən qaça biləcək. Tapacam artıq. Rədd ol burdan dedim. Danışığına bak.